bilirsen ki tekem sensiz, yıxar məni bu qəm sensiz, günüm sensiz, gecəm sensiz, yoxa çıxma sənə qurban. Bilirsən ki tekem sensiz, yıxar məni bu qəm sensiz, günüm sensiz, gecəm sensiz, yoxa çıxma sənə qurban. Əvvəlki illərə qayıt, o şirin dillərə qayıt, mən yerdəyəm yerə qayıt, göydən baxma sənə qurban. Əvvəlki illərə qayıt, o şirin dillərə qayıt, mən yerdəyəm yerə qayıt, göydən baxma sənə qurban. Bilirsən ki təkəm sənsiz, yıxar məni bu qəm sənsiz, günüm sənsiz, gecəm sənsiz, yoxa çıxma sənə qədər. Çoxunu öydü bu dünya, bilmədim nəydi bu dünya, sənsiz ögəydi bu dünya, sənsən doğma sənə qurban. Çoxunu öydü bu dünya, bilmədim nəydi bu dünya, sənsiz ögəydi bu dünya, sənsən doğma sənə qurban. Əvvəlki illərə qayıt, o şirin dillərə qayıt, mən yerdəyəm yerə qayıt, göydən baxma sənə qurban. Əvvəlki illərə qayıt, o şirin dillərə qayıt, mən yerdəyəm yerə qayıt, göydən baxma sənə qurban. Əvvəlki illərə qayıt, o şirin dillərə qayıt, mən yerdəyəm yerə qayıt, göydən baxma sənə qurban. Təşəkkür edirik. Bu mahnı haqqında məlumat verin bizə, çünki sondakı bu səs bizi daha da kövrətdi. Mən buradan salamlayıram bizim dəyərli şairimizi. Çox sağ olun. Bəli, sözlər xalq şairi Nəriman Həsənzadəyə aiddir. Bu sözləri Nəriman müəllim şəhidlərin analarına və həyat yoldaşlarına həsr edib və mən də eşitdim, çox xoşuma gəldi. 24 saatlik bir mahnı yazdım, ona hazırladım. Musiqisi sizə aiddir? Bəli, musiqisi mənə. Ay, nə gözəl. Mən çox əsərlərim, öz əsərlərimdir ki, ifa edirəm. Bu ərsiyə gəldi bu. Və sənin çox gözəl xanəndəli ifaların da var. Çünki hər tərəfli gözəl ifaların var. İstər sənət olsun, opera olsun, istər bu cür nəğmələr olsun. Hər biri Arifin səsində var və onların hər birini çox gözəl təqdim edirsən. Var olasan deyirəm. Sən dinləmişsən deyə daha yaxşı. Əlbəttə ki, mən dinləmişəm, onun canlı gözəl ifalarını eşitmişəm. Və artıq Azərbaycan televiziyasında günə davamla sən bütün tamaşaçıların sevgisini inanıram ki, qazanmışsan və onun ardınca yeni nəğmələrinlə, yenidən tamaşaçılarla görüşərək. Bir daha sizinlə təşəkkür edirəm. Ən özəl məqamlarını...